Həbib. Həbib, dayı, sən burada niyə üçün qalırsan? Ben harada qalmaq? Və sənin evin, evladın? Yoxdur. Haradadılar? Bir dənə oğlum var. O da mənə bax. Baxmır? Yox. Sənədim var idi. Aha. 2009-da mən maşın vurdu. Maşın. Maşın vurdu. Mənə. Artıq onunla. Hamısı oraya ispat olacaq. Bəs həyat yoldaşı? Həyat yoldaşım ölüb. Rəhmətə gedib. Neçə ildi burada yaşayırsınız? Burada? Bəli. Burada təzə. Bəs burdan öncə harada yaşayırdın? Burada yay olanda çıxanma qalardı. Küçələrdə? Skamey qalardı. Haqsa. Yayı da. Sən bir oğlun var, o bilir sən burada yaşayırsan? Yaxşı bilir. Yaxşı bilir? Heç gəlib sənə deyir, deyir ayata. Yox, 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 yox. Onun Allahındandır. Oğlun da demir, kızım var, heç nə demir, ancaq deyir ki, yəl sizə. Mən də sizə köməkli istəyirəm ki, onun isti ocağa yerləşdirək, günahdır. O da insandır da, yəni qabağımızda məhv olub gedir, gözüm görə-görə sabah eşidərəm ki, orada öldü. Mənə təsir edir də, yəni.